Salam əziz şagirdlər, hər vaxtınız xeyir olsun. Bugün əbob əkob mövzusunu sıfırdan başlayıb tamamilə birlikdə öyrənəcəyik. Burada sizə DİM-in istifadə elədiyi tipik 15 sual göstərəcəm. Bunlar həm də mövzunu qavramaq üçün lazımdır. Və beləliklə əbob əkob bölməsinə aid bütün incəlikləri, xırdalıqları birlikdə öyrənəcəyik. Bundan sonra da belə hissə, məsələn, kanonik şəkillə bağlı sadə bölən, sadə vuruq, natural bölən və s. Ondan sonra bölünmə əlamətləri. Bunları da izah eləyə bilərik. Əgər istəsəniz şərhlərdə qeyd eləyin. Yəni hər bir bölmənin ən vacib hissələrini izah etməyi düşünürəm ki, sizə də həm maraqlı olsun. Çox uzatmadan uşaqlar, gəlin biz başlayaq deməli dərsimizə. Birinci uşaqlar, əbob əkob nədir? Oradan başlayaq. Bunların açılışı əbob demək ən böyük ortaq bölən deməkdir. Təbii ki, bunları bilsəz belə artıq bir çox sualı həll eləyə bilərsiniz. Ən böyük ortaq bölən. Bir də əkob var. Əkob da təbii ki, ən kiçik ortaq bölünən. Onu da bura qeyd eləyək. Onsuz da uşaqlar, söhbət naturallıqdan gedirsə, 2 ədəd üçün ən kiçik ortaq bölən 1-dir. Yəni, istənilən 2 ədəd mütləq hər ikisi 1-ə bölünür və bunlar qarşılıqlı sadə olsa, yəni ortaq bölənləri olmasa, 1-dən başqa, biz deyəcəyik ki, bu ədədlərin əbobu 1-dir. Ona görə ən kiçik ortaq bölənin çox bir mənası yoxdur ki, onu sual kimi vermirlər. Eyni məntiqlə ən böyük ortaq bölünən desə, bu da yoxdur. 2 ədəd üçün sonsuz dənə bölünən var. Deməli, onun ən böyüyünü tapmaq olmaz. Ona görə biz ən böyük ortaq bölən və ən kiçik ortaq bölünəni tapırıq. Gəlin başlayaq, məsələn, birinci 2 ədəd götürək, məntiqini qavrayaq. Məsələn, götürək 8 və 12-ni. Gəlin bu iki ədədə ən böyük ortaq bölən tapaq. 8-in bölənləri həmişə 1-dən başlayırıq. 4, 8. 12-nin bölənləri 1, 2, 3, 4, 6. Sonra bir də neçə qaldı orada? 12-nin özü qaldı elə bir. Bəli. İndi fikir versəz, bunların ortaq böləni birinci elə 1-in özüdür. Sonra 2 var ortaq bölənləri, sonra isə 4 var və daha böyük yoxdur. Deməli, ən böyük ortaq bölən 4-dür. Yəni, əslində məntiq burada budur. Biz ən böyük ortaq böləni bu şəkildə tapa bilərik. Amma, məsələn, 720 ilə 1780-in ən böyük ortaq böləni tap desə, oturub belə bir-bir bölənlərini yazmayacaqsınız. Deməli, onlar üçün də fərqli bir üsul olmalıdır. Yəni, biz əvvəlcə bunlar üçün də fərqli üsul tapaq, 8 və 12 üçün. Bunun üsulu budur ki, uşaqlar, 8 və 12-ni vuruqlarına ayırırıq, sadə vuruqlarına. 8-i 2-yə bölərsən, ən kiçik sadə vuruq bilirsiniz ki, 2-dir. Sonra 4 alınır, bir də 2-yə bölərsən, yenə 2 alınır, bir dəfə də 2-yə bölərsən, 1, məsələ bitdi, davamı yoxdur. Yenə 2-dən başlayıram, 6 dəfə 2-yə böldüm, 3, 3 də 3-ə, 1 dəfə davamı yoxdur. Yəni 2-yə artıq bölünmürsə 3-ə, 3-ə bölünməsə 5-ə, belə-belə gedirsiniz, axırda ədədi vuruqlarına ayırırsınız. Bunları vuruqlara ayırdıqdan sonra 8 bərabər oldu 2 üstü 3. Sadə vuruqlar və onların natural qüvvətləri şəklində yazdığımız zaman bir ədədi, bu ədədin kanonik şəkli adlanır və biz natural bölən tapanda da, sadə bölən tapanda da və s. və ilaxır hər zaman nə edirik? Ədədi kanonik şəkildə tapırıq. Eyni zamanda əbob əkob üçün də eyni cürdür. Ədədi kanonik şəkildə yazmaq məcburiyyətimiz var. 12 də gördüyümüz kimi 2 dənə 2 vuruğumuz var, bir dənə də 3 vuruğumuz var. 2 dənə 2, bir dənə 3. Məsələ bitdi buraya qədər. İndi uşaqlar, biz bunları əboba həm də belə tapa bilərdik. Bilirsiniz ki, ədədin sadə vuruqlarını bir-birinə vuraraq biz ədədin natural bölənlərini tapırıq. Məsələn, düşünün ki, bizim burada 2 dənə 2-miz var, bir dənə 3-ümüz var. Bir dənə 2 götürdüm. Bu nə oldu? 12-nin 1 böləni 2-nin özüdür. 3-ü götürdüm. 1 bölən budur. Bir dənə 2, bir dənə 3 götürürəm. 2 vur 3. 6 da 12-nin natural böləndir. 2 dənə 2, bir dənə 3 götürürəm. Bu da oldu nə? 12. Bu da 12-nin bölənidir. Başqa nə deyə bilərsiniz? Nə 2 götürürəm, nə də 3 götürürəm. Heç birindən götürmədim. Cavabımız 1. Çünki 2 üstü 0, 1, daha 3 üstü 0 da 1-dir. 1 vur 1, cavabımız 1. Ədədin bütün bölənləri baxın buradan tapdıq. İndi belə deyə bilərəm. 2 dənə 2 götürürəm, 3 götürmürəm. Bu da olur 4 vur 1, bərabər 4. Baxın, belə-belə yazaraq ədədin bütün natural bölənləri tapmaq olur. 2 və 3-dən heç götürmürsən, hərəsindən bir dənə götürürsən, 2-dən 2 dənə, 3-dən bir dənə, 2-dən 2 dənə 3-dən götürmürsən, 3-dən bir dənə 2-dən götürmürsən, belə-belə yazdıqca bütün natural bölənlər tapıla bilir. Hətta natural bölən tapılma qaydası da buradan gəlir, qüvvət üzərində 1 gəlmək. O vuruqdan heç götürməmək halı da gəldiyi üçün üstünə 1 gəlirsiniz. Onu da başqa bir dərsdə izah edərik. İndi uşaqlar, biz burada əbob tapanda düşünməliyik ki,
Ən böyüyü nə ola bilər? İkisindən də ortaq olmalıdır. Çünki həm bunu bölməlidir, həm onu bölməlidir. Ortaq sözünə görə və ən böyüyü olmalıdır. Fikirləşirəm ki, 2-dən götürüm. 2 üstü 2 burada var. 2 üstü 2 yenə burada var. Götürmək olar. Bəli, 4 hər ikisində var. Daha çox ortaq bir şey varmı? Yoxdur. Çünki bunda əlavə bir dənə 2 vurğu var. Burada yoxdur. Burada əlavə bir 3 vurğu var. O da burada yoxdur. Yeri gəlmişkən bu 2 və 3-ə biz ortaq olmayan vuruqların, yəni bunları vurub aldığımız cavab 6 ortaq olmayan vuruqların hasili deyilir. Yəni bizdə burada 3 dənə 2 var idi. Burada 2 dənə bir dənə 3 var idi. 3 12-də var, 8-də yoxdur. 2 isə yəni 3-cü 2. 2 vur 2 vur 2. 3-cü 2 12-də yoxdur. 12-də 2 dənə 2 vuruq var. Həmin 2 də ortaq olmayan vuruqdur deyə 2-ni 3-ə vurursan deyirsən ki, bu ortaq olmayan vuruqların hasilidir. Birazdan bu bizə lazım olacaq. Ortaq olmayan vuruqların hasili. Deməli, əbubu həm də necə tapmaq olar? Ortaq olan vuruqları bir-birinə vurarsan, əbubu alarsan. Məsələn, ortaq olmayan vuruqların hasili S-dir, ortaq vuruqların hasili əbubdur. Bunu yaddan çıxarmayın. Demək ki, əbubu tapmaq üçün nə edirəm? Kanonik şəkildə yazıram. Qüvvətləri kiçik olanı götürürəm, belə deyə bilərsiniz. Yaxud ortaqları götürürəm deyə bilərsiniz. Məsələn, 2-lərdən hansının qüvvəti kiçikdir? 2 üstü 2, onu götürdün. 3-lərdən 3 onsuz da orada yoxdur. Bitdi. Yəni 3 üstü 0 var sanki burada. Yoxdur demə o deməkdir. 3 üstü 0 bunu götürürsən. Bu da 1 deməkdir. Yəni götürməmək də deyə bilərsiniz qısası. Ortaq götürə bilərsiniz ya da ki, qüvvəti kiçik olan götürülür deyə bilərsiniz. Bu oldu əbobun tapılma qaydası. Vuruqlarını ayır, ortaq vuruqları götür, vur bir-birinə cavabı al. İndi əkob tapanda isə uşaqlar, onu da elə buradan yazıram. Gəlin 8 və 12 əkob tapaq. 8-in birinci bölünəni, mən burada bölünən axtarıram, bölən yox. Bölünəndir burada. 8-dir, sonra 16-dır, sonra 24-dür, sonra 32-dir, sonra 40-dır, sonra 48, belə-belə gedir. 12-də isə 12-nin özüdür, sonra 24-dür, sonra 36-dır, 48-dir, 64-dür və s. deyə hər ikisində yaza bilərik. Yəni biz burada nəyi axtarırıq? Hər ikisi üçün ortaq olan bir bölünən, amma ən kiçiyini axtarırıq. Mən də baxıram ki, 12, 8 yoxdur, 24, 16, 24, 24. Hər ikisində olan ilk bölünən bax budur. Elə əkob da budur. Burada bizə daha böyükləri lazım deyil. Sonradan 48 də olacaq, 72 də olacaq. Yəni ən kiçik ortaq bölünən 24 isə uşaqlar, 24-ün bütün misilləri də nə olacaq? Yenə də 8 və 12-nin ortaq bölünəni olacaq. Məsələn, 2-yə vurarsan 48, 3-ə vurarsan 72, 4-ə vurarsan 96 və s. deyə gedir. Hamısı ortaq bölünəndir. Amma bunlardan ən kiçiyi 24-dür. Əkob tapmaq üçün deməli nə etdim? Ədədlərin bölünənlərini yazdım, ortaq olanlardan ən kiçiyini götürdüm. Məsələ budur. İndi yenə müəllim 1-dən 780-dən 1740-ı desə nə edərəm? Onu bu cür yazmayacaq təbii ki. Yenə vuruqlara ayırırıq ki, vuruqlara ayrılmış halı var burada. Götürək. Əkob tapanda isə məntiqimiz budur. Yeri gəlmişkən hər dəfə bunu belə vuruqlara ayırmayacaq. Kimsə deyə bilər ki, müəllim 1470-i mən oturub 1-1 2-yə bölə-bölə mi gedəcəm? Xeyr, onun da qısa yolları var. Narahat olmayın deyəcəm indi. Biz gəlin bunları əkob tapaq. Yenə uşaqlar, əkob məntiqi budur ki, əkob dediyin ədəd bu iki ədədin ikisini də, bu iki ədədin ikisini də özündə saxlamalıdır. Yəni aldığın ədəd bir A ədədi varsa, o həm 12-yə bölünməlidir, həm də nəyə bölünməlidir? 8-ə bölünməlidir. Yəni cavab natural bir ədəd olmalıdır. Onda biz deyə bilərik ki, bizim yeni ədədimizdə həm 12-nin, həm də 8-in bütün vuruqları olmalıdır. Amma onda müəllim belə eləyək ki, 8-i vuraq 12-yə, elə cavabı alaq da. Xeyr, o ən kiçiyi olmayacaq. Çünki burada bunu necə yazmışdıq? 8 bərabər idi 2 üstü 3-ə, 12 bərabər idi 2 üstü 2, vurulsun 3-ə. İndi əkob tapanda, gəlin yazaq əkob 8 və 12. Düşünürəm ki, 2 üstü 3-ü buradan götürsəm, 8-in vuruqlarını, təzədən 2 üstü 2-ni götürməyimə ehtiyac yoxdur. Onsuz da 2 üstü 3-ün tərkibində 2 üstü 2 var. Bir dənə çatışmayan 3 var. 3-ü götürürmü, götürmürmü də düşünürsənsə, təbii ki, götürməlisən. Sənin ədədində 3 vuruğu olmasa, o 12-yə bölünə bilməz. Sənin ədədində 12-nin bütün vuruqları olmalıdır. Olmasa necə 12-yə bölünsün? Bir də 3-ü götürürəm. Bu da olur 24. Yəni qısası qüvvəti böyük olan götürülür. 2-lərdən qüvvəti böyük olan 2 üstü 3-dür. Burada 3 üstü 1 var. Yenə burada simvolik olaraq yazıram. 3 üstü 0 yoxdur deyə belə yazıram. Buradan da 3-ü götürürsən, qüvvəti böyük olan. Yəni qısası birində olub, birində olmayanda götürülür. Çünki əkobda bütün vuruqlar olmalıdır.
Məsələ bitdi. Əbobu da, əkobu da tapmağı öyrəndik. Əbobda ortaq olan vuruqlar götürülür. Əkobda birini götürürsən, məsələn 2 üstü 3-ü götürürsən, çatışmayanları da bura əlavə edirsən. İkinci bir yol, əbobda vuruqlara ayırıb, sadə vuruqlarını, yəni kanonik şəkildə yazıb, qüvvəti kiçik olanlar götürülür. Əkobda isə sadə vuruqlarına ayrılır, kanonik şəkildə yazılır, qüvvəti böyük olanlar götürülür. Məsələ bitdi. Qüvvəti kiçik əbob, qüvvəti böyük əbob. Əkob daha doğrusu. Qüvvət böyük əkob, qüvvəti kiçik əbob. Bunları bildik. İndi uşaqlar bəzi xüsusi hallar var. Onları da deyə istəyirsə, sonra başlayarıq biz suallarımıza. Məsələn, 2 dənə ədəd götürək, A və B. Düşünək ki, bunlar qarşılıqlı sadədir. Mən burada qarşılıqlı sadəni yenə izah eləyəcəm, bilməyənlər ola bilər. 2 ədədin ortaq bölənləri yalnız 1-dirsə, onda bu ədədlər qarşılıqlı sadədir. Məsələn, 25 və 16. 25 də 16 da mürəkkəb ədədlərdir. 16-nın bölənləri 1, 2, 4, 8, 16. 25-də 1, 5, 25 hərəsinin 2-dən çox böləni var. İkisi də mürəkkəbdir. Amma ortaq bölənləri ancaq 1-dir. Biz də əbob tapanda ortaq bölənlərin ən böyüyünü götürürdük. Deyə bilərsiniz ki, müəllim, 1-dən başqa onsuz da bölən yoxdur ki, elə ən böyüyü də, ən kiçiyi də 1-də başqa yoxdur. Bəli, söhbət təbii ki, naturaldan gedirsə, ən böyüyü ortaq bölən 1-dir. O tərəfi yoxdur artıq. Ən kiçiyi də 1-dir. Onda mən deyə bilərəm ki, 2 ədəd qarşılıqlı sadədirsə, onda onların əbobu 1-dir. Əbob AB bərabər 1. Əkobu isə hasilləridir. Bunu da izah edəcəm. Niyə? A vurulsun B. Məsələn, 25 və 16-nın deməli əbobu 1 oldu. Əkobu isə bunların hasili oldu. Niyə elə oldu uşaqlar? 25-i vuruqlara ayırsaq, bu eləyir 5-in kvadratı. 16 isə olur 2 üstü 4. Yəni, sən əkob tapanda deyirdin ki, qüvvəti böyük olan götürülür. Məsələn, 2-lərdən qüvvəti böyük olan 2 üstü 4-dür. Digər tərəfdə ümumiyyətlə 2 yoxdur. 2 üstü 4-ü götürdün. 5-lərdən də qüvvəti böyük olan 5 üstü 2-dir. Onu da götürdün. Elə sən bu 2 ədədi vurdun da bir-birinə. 16 vur 25 olmadı mı bu? Onsuz da ortaq olmayan heç nə yoxdur deyə nə etməlisən? Hər ikisini götürməlisən. Demək ki, 2 ədəd qarşılıqlı sadədirsə, onların əbobu 1-dir, əkobu isə hasilləridir. İndi qarşılıqlı sadə üçün uşaqlar xüsusi hallar var. Hansı xüsusi hallar var? Məsələn, birinci, A və B ardıcıldırsa, bunlar mütləq qarşılıqlı sadədir. 2. A və B ardıcıl təkdir. Ardıcıl tək olsun. Bu da ardıcıl ədədlər. Məsələn, 10 və 11 düşünün. Nə bilim, 127 ilə 128. Ardıcıl tək isə 17 ilə 19 məsələn. Nə bilim, 22, 21 ilə üzr istəyirəm, 23. Bu fərqin başa düşürük də. Demək ki, 2 ədəd ardıcıldırsa və ya ardıcıl təkdirsə, onlar hər zaman qarşılıqlı sadədir. Bunun məntiqini isə belə izah edə bilərəm. Məsələn, 2 ədəd düşünün. Biri 30 olsun, biri 36 olsun. Hər ikisi 6-ya bölünürmü? Bölünür. Bunların əbobu deməli 6 ola bilər. 30 da 6-ya bölünür, 36 da 6-ya bölünür. 6-dan daha yuxarı ortaq bölənləri varmı? Yoxdur, mümkün deyil. Çünki 2 ədədin arasındakı fərq 6-dırsa, yəni 6 artırsa, onların əbobu 6 olacaq. Ən maksimum halda ola bilər. Ola bilər ki, olmasın. Məsələn, 32 ilə 38. Fərq nə qədərdir? 6-dır. Amma ortaq bölənləri 6-dırmı? Deyil. Nə bu bölünür, nə bu bölünür. Elə deyilmi? İndi fərq 6-dır axı. Fərq 6-dırsa uşaqlar, ya 6 bunların ən böyük ortaq bölənidir, ya da 6-nın başqa bir böləni. Məsələn, 6 çünki nəyə bərabər deyək ki? 2 vur 3-dür. Onda ədəd 2 də arta bilər, 3 də arta bilər. Məsələn, 32-ni 2 vahid artırsan nə olar? 34. 2 vahid də artır 36. 2 vahid də artırdın 38. Hamısı 2-yə bölünürmü? Bölünür. Deməli, bunların ən böyük ortaq böləni nə ola bilərmiş? Maksimum 6 ola bilərmiş. Deyilsə 3-ü yoxla. 3 alınırmı? Alınmır, hə? Əslində alınır, amma bölünmür. 32, 3 vahid artır 35, 3 vahid artır 38. Yəni, fərq 6 olduğu üçün 2 addımda da gedə bilərsən, 3 addımda, hətta 6 addım kimi də gedə bilərsən, 1-1 artırarsan. Yəni, burası bəlkə biraz mürəkkəbdir, başa düşməyənlər olacaq. Bunun məntiqini izah etmək üçün də ardıcıl tək niyə həmişə qarşılıqlı sadə olur. Demək ki, uşaqlar, 2 ədəd arasında fərq 6-dırsa, mümkündür ki, bunların ən böyük ortaq böləni elə 6 olsun. Məsələn, 30 və 36. Amma yenə də fərq 6-dır. Bu dəfə 6 olmadı. Məcbur deyil ki, həmişə 6 olsun. 6 deyilsə 3-ü yoxla.
Çünki 3 də arta bilər. Məsələn, burada 32, 31, 38. Hamısı 3-ə bölünürmü? Bölünmür. 3 də alınmadı, 6 alınmamış. Sonra 2-ni yoxla. 2 artdığı zaman alındı deyə hamısı 2-yə bölünür deyə əbobumuz 2-dir. Fərqə baxıram. Fərqin özü əbobda isə onun bölənlərinə baxıram. Böyükdən kiçiyə doğru gedirəm. Məntiq budur. 30 və 36 üçün məsələ elə birbaşa 6-nı vermişdi. Burada isə alınmadı. İndi ardıcıl tək üçündə uşaqlar. Məsələn, 10, 9 ilə 21. Ola bilər ki, iki ədəd arasında fərq 2-dirsə, məsələn, burada 20 ilə 22 yazın. Bunların əbəb uşaqlar nə ola bilər? Müəllim, fərq 2 olduğu üçün 2 ola bilər maksimum halda. Daha çox ola bilməz. 2 ədədin arasında fərq 2-dir. Yəni 2 addım artırmısan, bunu almısan. Deməli, hər ikisi 2-yə bölünə bilər. Ən böyük, ən çox. 2 alınmasa nə edirəm? 1-i yoxlayaram. İkisi də 2-yə bölünürmü? Bölünür. Əbabları 2-dir. Bəs bunların da fərqi 2-dir axı. Onda əbabları 2 ola bilərdi. Tək olduqları üçün 2 deyil, onda nə olacaq? 1 olacaq. Demək ki, ardıcıl tək ədədlərin əbabları hər zaman 1-dir. Çünki fərq 2-dir, amma heç biri 2-yə bölünmür. 2-dən başqa nə qaldı? 1 qaldı. Məntiqi anladıq mı? Bir ədəd götürdün. 2 ədəd daha doğrusu. Fərq nə qədərdir? Məsələn, 10-dur. Onda əbab 10 ola bilər. Məsələn, 30 və 40-ı düşün. Fərq 10-dur, əbab da elə 10-dur. Əla. İndi yenə fərq 10 olsun. 35 ilə 45. Fərq 10-durmu? 10-dur. Hər ikisi 10-a bölünürmü? Bölünmür. Onda nəyi yoxlayacaqdın? Müəllim, ondan sonra 5, sonra 2, sonra 1. Yəni onun bölənləri. 5 alınırmı? Bəli, 5 alınır. Əbab bunda 5 imiş. Başqa birini yazıram. 36 ilə 46. Fərq nə qədərdir? 10-dur. Hər ikisi 10-a bölünürmü? Bölünmür. Əbab 10 deyil. Hər ikisi 5-ə bölünürmü? Bölünmür. Bəs hər ikisi 2-yə bölünürmü? Bölünür. Əbab deməli 2 imiş. Başqa şansı yoxdur. Yəni 2, 2, 2 artıb da. Çünki 10 bir addımdır. 36-dan 46-ya gəldin. Düzdür. Fərq 10-dur. Amma heç biri 10-a bölünmür axı. Fərq 5 də ola bilərdi. 36 üstə 5 gəl. 41 olar. Bir dəfə də 5 gəl 46 olar. Bəs bunlar 5-ə bölünürmü? Bölünmür. Deməli 5 də olmaz. Amma 2 ilə ödəndi. Yəni 36, 38, 40, 42, 44, 46. Hamısı 2-yə bölünür gördüyümüz kimi. Deməli fərq 10 olduğu zaman 10-u yoxla, olmursa 5-i yoxla, olmursa 2-ni yoxla. O da olmasa deyərdim 1. Artıq əbabları 1-dir. Məsələn 37 və 47. Fərq nə qədərdir? 10-dur. Hər ikisi 10-a bölünürmü? Bölünmür. Sonra nə edirsən? 5-i yoxlayırsan. 5-ə bölünürmü? Bölünmür. 2-ni yoxla, bölünmür. Axırda müəllim 1 qaldı. Deməli əbabımız 1 imiş. Və məntiq budur. İndi deyə bilərsiniz ki, müəllim, onda ardıcıldırsa əgər 2 ədəd, 10 və 11, fərq 1-dir. Əbab ancaq 1 ola bilər. Başqa şansı yoxdur. Ona görə ardıcıl ədədlərin əbabları hər zaman 1-dir. Ardıcıl təklərin də əbabları hər zaman 1-dir. Başa düşürmü bunu görəsən? Bunu həmişə deyirəm uşaqlara. Bir qismi təbii ki, hər zaman ilk dəfədən başa düşür, bir qismi ikinci dəfədən başa düşür. İndi heç başa düşməyən üçün də nə edə bilərəm? Yəni xeyli nümunə göstərəm bu cür. Özünüz də bunu yoxlaya bilərsiniz. Hə, buradan bu qədər. Demək ki, hər zaman bunlar qarşılıq sadə oldu. Bir də uşaqlar qeyd edeyim ki, təbii ki, burada 3 dənə ola bilər. 1 və istənilən ədəd. İstənilən natural ədəd. Qarşılığı sadə olacaq. Məsələn, 1 və 27-nin əbabı nə olar uşaqlar? 1 və 27. 1-dən başqa hansı ortaq bölənlər ola bilər ki, 1-in 1-dən başqa böləni varmı? 1-in 1-dən başqa heç kimi yoxdur. 1 27-nin əkibi nə olacaq uşaqlar? Bu da onların hasili 27. Bu getdi. İndi uşaqlar, düşünək ki, A və B ardıcıl cüt ədəddir. Ardıcıl cüt ədəd. Burada xüsusi hal var. 2 ədəd düşünürəm. Bunlar ardıcıl cütdür. Məsələn, 18 və 20. Əbabları nə olacaq? 2 müəllim. Avtomatik deməlisən ha. Çünki niyə? Ortaq bölənləri 20 ilə 18-in fərqi olan 2 ola bilər, ya da 2-nin bölənləri ola bilər. 2 alındısa elə 2-dir. 2 alınmasa 1 deyərdim ondan sonra. İndi gəlin bunu biz isbatlı şəkildə göstərək. A ədədi hər hansı bir cüt ədəd olsun. Məsələn 2K olsun. 2K, K-nı burada natural qeyd edək. Əslində cütlər hər zaman natural deyil, amma bizdə belədir. Cüt ədəd deyəndə natural başa düşürük. Tək deyəndə natural başa düşürük. Normalda amma məsələn mənfi 2 də cüt ədəddir. Ya da 0 da cütdür. Amma bizdə elə ancaq naturallıq üzərindən bu belə qeyd olunub. 2K bizdə uşaqlar bir cüt ədədin düsturudur. Başqa biri deyər ki, müəllim 2 vaid artığı da bundan sonra gələndir. Məsələn bu 20 olsa bu 22-dir məsələn. 2 vaid artdı. Bunlar oldu ardıcıl cüt ədədlər. İndi gəlin bunların uşaqlar əboblarını tapaq. Əbob tapanda belə bir qaydamız var. Ortaq vuruğu kənara çıxara bilərsən. Məsələn 20 və 30 düşün. Hər ikisi də onu görürsənmi? Onu çıxartdım kənara. Əbob. Qaldı 2 və 3. 2 və 3-ün əbobı nədir uşaqlar? Müəllim ardıcıldır deyə qarşılığı sadə olduqları üçün əbobları 1-dir. Cavabımız 10. Əkoblarında eləmək olarmı? Olar. Əkob
Məsələn, 14 ilə 26. Nə var ortaq? 2 var. 2-ni çıxartdım. Qaldı 7 və 13. Nədir 7 və 13-ün əkobu? Hasilləri 7 vur 13. Məsələ bitdi. 7 və 13 qarşılıqlı sayda olduqları üçün uşaqlar əkobları hasilləri olur. Məsələ bitdi bu cür. Yəni çıxara bilərsiniz. İndi gəlin eyni məntiqlə biz nə edək? 2k və 2k üstəgəl 2 üçün əbob tapaq birinci. Əbob. 2k 2k üstəgəl 2. Siz bilirsiniz ki, uşaqlar, bu 2 vurulsun k üstəgəl 1-dir. Ortaq vuruğu çıxartdım kənara. İndi yazıram burada əbob. 2k bir də 2 vurulsun k üstəgəl 1. İndi uşaqlar, hər ikisində hansı vuruq var? 2 vuruğu var. 2-ni çıxartdım kənara. Nə qaldı içəridə? Əbob. K ilə k üstəgəl 1. K və k üstəgəl 1 necə ədədlərdir? Hər zaman müəllim ardıcıl ədədlərdir. Biri o birindən bir vahid böyükdür. Ardıcıl ədədlər necə idi? Qarşılıqlı sadə idi. Onların əbobu nə idi? 1 idi müəllim. 2 vur 1, 2. Demək ki, ardıcıl cüt ədədlərin əbobları hər zaman 2-dir. Başqa şansı yoxdur. Əslində məntiqin bayaq izah edən fərqi 2 olduğu üçün onsuz da əbob 2-dən böyük ola bilməz. Çünki hər ikisi maksimum 2-yə bölünə bilər də. Çünki 2 ədəd hər ikisi 3-ə bölünürsə, arada olan fərq 3-ün misli olmalıdır. Məntiqi nədir? Məsələn, düşünün 30. 30-dan sonra hansı ədəd 3-ə bölünür? 33, sonra 36, sonra 39. Nə edirsiniz? 3 artırırsınız. Onda 30 ilə 39 arasında fərq 9 olduğu üçün hər ikisi 3-ə bölünə bilər. Amma bölünməyə də bilərdi. Çünki məsələn ola bilər ki, 32-dən başlayım. Yenə fərq 3-dür, amma heç biri 3-ə bölünmür. Birinci hal nədir? Ən yaxşı halda hamısı 3-ə bölünür. Olmasa yavaş-yavaş azaldırırsınız. 3-dən başqa da 1 var onsuz. Bu belə. 2-ni yazdım bura. Əkoblarını da gəlin tapaq uşaqlar. Yenə əkoblarında məntiq eynidir. 2k ilə 2 vurulsun da qısa yazıram. K üstəgəl 1 yazdım. Yenə 2-ni çıxartdıq kənara. Qaldı əkob. K və k üstəgəl 1. K və k üstəgəl 1 yenə müəllim ardıcıl ədədlərdir. Əkobları onda hasillərdir. Çünki bunlar qarşılıqlı sadədir. 2 vurulsun. K vur. K üstəgəl 1. 2k bizə nəyi verir uşaqlar? 2k müəllim birinci ədədimizi verirdi. A-nı verirdi. Bəli. Bəs k üstəgəl 1 bizə nəyi verər? Deyək ki, müəllim, B k üstəgəl 1-in 2 mislidirsə əgər, onda k üstəgəl 1 bərabərdir B bölünsün 2. B bölünsün 2. Nə aldım? A, B bölü 2. Demək ki, A və B ədədləri ardıcıl cütdürsə, onların əbobları 2-dir, əkobları isə hasillərinin yarısıdır. Məsələn, 32 və 34 üçün əkob tapanda 32, 34. Nə deyəcəksiniz? 32 vur, 34 böl 2. Əbob nə olacaq bəs? Deyin görək. De, narahat olma. Əhsən, 2 olacaq. Məsələ bitdi. Bu da ardıcıl cüt. Növbəti bir hal daha var. Ondan sonra suallara başlayacaq. Narahat olmayın. A və B biri o birinin böləni olsun. Məsələn, belə yazım. A ədədi B-nin bölənidir. Bu da çox istifadə olunur. Onda əkob və əbob görək nə olacaq. Əbob AB. A ədədi B-nin böləni olsa, hansı kiçikdir? A kiçikdir. Çünki A nədir? Böləndir. Böləni buraya yaz. Əkob nə olur? İndi izah edəcəm. Əkob da uşaqlar bölünəndir. B. A ədədi B-nin böləni olarsa, demək ki, A böləndir, B bölünəndir. Bunu yaddan çıxarmırıq təbii ki. Yaddan çıxarmaq deyəndə bu sadə bir şeydir, bunu bilirsiniz. A ədədi B-nin bölənidir. Deməli, A böləndə avtomatik B də bölünən oldu. Burada uşaqlar məntiq nədir? 2 ədəd düşünün. 12 və 24. 12-nin bölənini yazıram. 1, 2, 3, 4. Elə belə götürüm ki, ən çoxu buradadır. 6, 12. 24-də isə 1, 2, 3, 4, 6, 8, 12. Sonra 24. Bitdi mi? Bəli. İndi uşaqlar, mən bu 2 ədəd üçün ən böyük ortaq bölən axtarıram. Bir də baxıram ki, 12-nin onsuz da 12-dən daha böyük böləni ola bilməz. Ən böyüyü 12 üçün 12-dir. Sonra baxıram ki, 24 də 12-yə bölünür, onda deyə bilərəm ki, əbobları nədir? Elə 12-dir. 12-nin onsuz da 12-dən daha böyük böləni yoxdur. Sən bu 2 ədəd üçün ən böyük ortaq böləni 12 götürməsən nə götürəcəksən ki? 12-də onsuz da ən böyük 12-dir. Daha böyüyü yoxdur, götürə bilməzsən. 24 də 12-yə bölünürsə, onda elə əbobumuz 12 oldu. Kiçik olan nə oldu? 12 oldu. Onda əbobumuz, əbob 12 və 24,
nə olacaq? Elə 12 olacaq. Mən sizə bunu vuruqlara ayırıb da göstərə bilərəm. Bu 2 üstü 2 vur 3. 2 üstü 3. Düz dedim. 24 isə 2 üstü 3 vur 3-dür. Əbob tapanda müəllim qüvvədə 2 olan götürülürdü. 2 üstü 2. 3-lərdən elə 3-ün özünü götürərəm. Cavabımız 12. Bitdi də elə buradan görünür ki, belədir. Əkob nə olacaqdı bəs? Əkobda isə ən kiçik ortaq bölünən 12-dən başlayıram. 12, 24, 36, 48 və s. deyə gedir. 24-də isə 24, 48, 72 və s. deyə gedir. Bir də baxıram ki, bu ikisində 24 ortaqdır və ən kiçikdir. Çünki niyə? 24-ün onsuz da 24-dən daha kiçik bölünəni yoxdur. 24 24-dən daha kiçik nə olacaq ki onun bölünəni? Ən kiçik 24-dür. Hər bir ədədin ən kiçik bölünəni elə özüdür. 8-in bölünəni 8-dir, ən kiçiyi. Sonra 16, 24 vura-vura gedirsə. Onda əkoblarda elə 24 olar məntiqlə. Yaxud da əkob tapanda müəllim qüvvəti böyük olan götürülür. 2 üstü 3. 3-lərdən də 3-ün özünü götürdün. Yəni görürsən ki 24. Onsuz da bu cürdə görünür. Ümid edirəm bura qədər hər şeyi uşaqlar başa düşdük. İndi başlayırıq biz suallarımıza. Çox gözəl suallarımız var burada. Və gəlin biz bu sualları analiz eləyə-eləyə davam eləyək. 120 və 180 ədədlərinin ortaq natural bölənlərinin sayını tapın. İndi mən fikirləşirəm ki, bunların nə qədərsə ortaq bölənləri var. Məsələn, 1 hər ikisini bölür, 2 hər ikisini bölür, 3 bölür, 4 bölür, 5 bölür. İndi oturub kimdir bunlar 6, hamısını sayan. Saya bilmərəm bunları bir-bir. Saya bilərəm, amma uzun çəkər, necə deyərlər. İndi mən də fikirləşirəm ki, mən gəlin bunların ortaq bölənlərindən ən böyüyünü tapım. Çünki ən böyüyünü tapsam, onsuz da digərləri tapılacaq. Elə deyilmi? Məsələn, hər iki ədəd 40-a bölünürsə, 4-ə bölünərmi? Əlbəttə mənim. 40-a bölünürsə 4-ə necə bölünməyə bilər ki? Məsələn, bu ədəd A vurulsun 40-dır, bu da B vurulsun 40-dır. Bunlar 4-ə bölünməzmi? Bunu sən belə yaza bilməzsən, 4 vur 10 vur A. 4 vuruğu var da 40-ın içində. Deməli, məcburən bölünəcək. Bəs 2 ədəd də 40-a bölünürsə, hər ikisi 20-yə bölünərmi? Əlbəttə mənim, 40 onsuz da 20-yə bölünür də. 5-ə bölünərmi? Bölünər. 1-ə bölünərmi? 2-ə, hamısı da bölünər. Deməli, bütün 40-ın bölənlərinə bölünəcək. Onda sən bu ədədlərin ortaq bölənlərinin ən böyüyünü tap, onun bütün natural bölənləri bunların elə nə olacaq? Ortaq natural bölənləri olacaq. Demək ki, belə suallarda əvvəlcə hər iki ədədi vuruqlarına ayıracam, sonra onların əbobunu tapacam. 120, 180. Bayaq demişdim ki, uşaqlar, əbob tapanda biz nə etməliyik? Mən bir-iki dənə qaydan demədim. Onları deyərəm indi birazdan. Düstur kimi çıxaracağıq. Bəzi düsturlar var. Siz onları da deyə bilərdik. Onları da burada deyim, istəyirsiniz sonra davam edək. Bəzi düsturlarımız var idi. Bir düsturumuz budur uşaqlar. Əbob, AB, S nədir? Ortaq olmayan sadə vuruqların hasili. Yalandan yazıram, özünüz üçün yazarsınız. Əbob AB bərabərdir. Kök altında AB bölünsün S. İkinci, əkob AB bərabər kök altında A vur, B vur, S. İki dənə belə düsturumuz var uşaqlar. Gəlin birinci biz əbob AB üçün bunu ispat eləyək. Əkob üçün də özünüz ispat eləyə bilərsiniz. Düşünək ki, uşaqlar, A və B ədədlərin bir ortaq vuruqları var, bir də ortaq olmayan vuruqları var. Məsələn, N vuruğu A-da olsun, B-də olmasın, M vuruğu da B-də olsun, A-da olmasın. D-də hər ikisində olan vuruqlardır. Deyə bilərsiniz ki, müəllim, A və B qarşılıqlı sadə olsa, onda hər ikisində olan vuruq olmayacaq. Olacaq. D-də bərabər 1 olacaq məsələn. D ortaqda 1 hər iki ədəddə var. Bu heç yəni hər zaman bu doğrudur. Onda mən nə edəcəm? Əvvəla onu bilməliyəm ki, M və N. N A-da var, B-də yoxdur. M B-də var, A-da yoxdur. Onda MN hasili bizə nəyi verər? Ortaq olmayan vuruqların hasilini verər. Elə deyilmi? Birində var, o birində yoxsa bu ortaq olmayan vuruqların hasilidir. Ondan sonra gəlin A-nı B-yə vuraq. A-nı B-yə vuranda alıram burada M vur, N vur, D-nin kvadratı. Sonra buradan M vur, M bizə S-ni verirdi. Alıram A vur, B bərabər, S vur, D-nin kvadratı, D kvadrat bərabərdir AB-ni S-yə böləcəm. AB böl S. Ən yekununda D bərabər kök altında AB böl S. Amma əcdalar bilir ki, M və N ortaq olmayanlardır, D isə ortaq vuruqlardır. Demək ki, əbob AB bizə nəyi verir? Elə D-ni verir də.
Çünki əbob demək ortaq vuruqların hasili deməkdir. Mən də deyirəm ki, n və n ortaq olmayanlardır, d isə hər ikisində olan vuruqlardır. Onda sən demə d elə əbob imiş. İsbat bitdi. Əbob AB bərabər kök altında AB böl C. Məsələ bitdi. Əkob üçün də eyni cür isbat eləmək olar. Ümid edirəm bunu başa düşdünüz. Biraz maraqlı isbatdır. Amma bu isbatların əksəriyyəti kitablarda yoxdur, verilmir. Çünki biraz mürəkkəb anlayışlardır. Yəni müəllif düşünür ki, bunu versəm uşaq başa düşməyəcək. Ondan sonra elə düsturu qoyum, ədədləri qoysun, tapsın. Amma burada təbii ki, vacib məsələ o düsturların alınmasıdır uşaqlar. Yəni belə zövqlü hissəsi budur. Deyə bilər ki, müəllim, onda bu iki düsturdan başqa bir düstur alarıq. Hansı düsturu? Müəllim, əbob AB-ni vuraq əkob AB-yə. Nəsə maraqlı bir şey alınır, ürəyimə damıb deyirsiniz. Mən deyirəm, yaxşı vuraq. AB. Biri kök altında AB böl C. Digəri də kökün altında ABC. Bunu bir dənə kökün altında yazsaq. AB böl C vur ABC. C'lər gedər. Kökdən də A-dan 2 dənə var. Biri çıxdı, B-dən 2 var. Biri çıxdı. A vur B. Sən demə 2 ədədin əkobunu əbobuna vuranda elə o ədədlərin hasili bizə verilmiş. Bu da onun isbatlı yazılır. Dördüncü, əkob AB-ni gəlin uşaqlar əbob AB-yə bölək. Əbob AB. Əkob AB kök altında A vur, B vur, C-dir. Əbob AB kök altında AB böl C-dir. Yenə bunları bir dənə kökün altına yaza bilərik. A, B, C, AB böl C. AB-lər gedər, C qalxdı yuxarı, C-nin kvadratı, oradan da C çıxdı. Sən demə, iki ədədin əkobunun əbobuna nisbəti onların ortaq olmayan vuruqlarının hasilidir. Bu da bizim düsturlarımız, elə biləm kifayət eləyər. Yaxşı, qaydaq indi bura. Bunu bayaq izah eləmişdim əslində. İki ədəddə biz əbob tapanda dedik ki, ən böyük ortaq böləni tapacağıq. Gəlin burada uşaqlar tapmağa çalışaq. Demişdim ki, sizə bunun sadə yolunu deyəcəm. Bir də oturub belə 2-yə bölə-bölə getməyəcəyik. 120-ni birinci 12 vur 10 yazıram. Eyni şəkildə bu 1200 də olsa bunu 12 vur 100 yazaram. Yəni 10-luq hissəni ayırıram oradan. Sonra 12 2 üstü 2 vur 3'dür. 10 da 2 vur 5'dir. Sonra bunları səliqəli yazsam 2 üstü 3, 3 vur 5 kimi yaza bilərəm. İndi 180 də gəlin yazaq. Bu da 18 vur 10'dur. 18 2 vur 3 üstü 2'dir. 10 da 2 vurulsun 5'dir. Oldu 2 üstü 2, 3 üstü 2 vur 5. Əbob tapanda nə edirsiniz? 2'lərdən qüvvəti kiçik olanı götürürsünüz. 2 üstü 2. 3'lərdən qüvvəti kiçik olanı götürürsünüz. Bu 3'tür. Bir də 5'lərdən elə 5'in özünü götürdüm. Bu da nə oldu? 4 dəfə 3 vur 5 60. Hər ikisində olan deməli nə imiş? 60 imiş. Deyə bilərsiniz ki, müəllim bunu başqa cür necə yaza bilərdik? Başqa cürdə ortaq vuruq çıxarmaqla yaza bilərdik. Deyərdiniz ki, müəllim hər ikisi aydın görünür ki 10'a bölünür. Onu ortaq çıxartdım. İçəridə qaldı 12 və 18. Hətta 12 və 18-dən də müəllim 6'nı çıxararam. Əslində birbaşa 60'ı görmək olardı, amma cavabı deməmək üçün özüm biraz uzadıram. 60 vur. 2 və 3'ün əbobu nədir? 1'dir. Cavabımız oldu 60. Məsələ bitdi. 60'ı tapdıq. Bitdi mi? Bitmədi. 2 dənə yolun dedik ki, necə 60'ı tapa bilərsiniz. İndi uşaqlar, mən başa düşürəm ki, 120'nin və 180'in ən böyük ortaq böləni 60'dır. 2 ədəd maksimum 60'a bölünər. Onda yaxşı, belə bir sual. Hər 2 ədəd 60'a bölünürsə, 15'ə bölünərmi? Əlbəttə müəllim, 60'a bölünmək demək, yəni 15 də 60'ın içində var da bölünər. 2'yə bölünərmi? Bölünər. 3'ə bölünərmi? Hamısına bölünür. Yəni 60'ın bütün natural bölənlərinə bölünür. Məsələn 7'yə bölünməz. Çünki 60'ın içində 7 vurğu yoxdur. İkisi də eyni anda 7'yə bölünə bilməz. Onda mən 60'ın natural bölənlərini tapmalıyım. Bunu əgər bilirsinizsə təbii ki, bu biraz ayrı mövzudur. 60 nə oldu? 6 vur 10, 2 vur 3, 2 vur 5, nəhayət, bayaq yazmışdıq əslində bunu, 3 vur 5. Bunu yazdıq belə. Natural bölən necə tapılır? Qüvvət üzərinə 1 gəl, qüvvət üzərinə 1 gəl, qüvvət üzərinə 1 gəl. Yəni 3 vur, 2 vur, 2, bu da elədi, 3 dəfə 4, cavabımız 12. Deməli, 60'ın 12 dənə natural böləni var deyə, bunların bütün ortaq bölənlərinin sayı 12 oldu. Demək ki, 2 ədəd üçün ortaq bölənlər, daha doğrusu, nə deyir burada? Ədədlərin ortaq natural bölənlərinin sayını, 2 ədədin ortaq natural bölənlərinin sayını tapmaq üçün ən böyük ortaq natural bölən tapılır, sonra onun bütün natural bölənləri tapılır. Məntiq budur. 60 idi, 60'ın da natural bölənlərini tapdım. Növbəti sualımız. Bu sualı mən yazmışam. Sadə bir sualdır. 9'ların sınağı üçün yazmışdım o vaxtı. A və B ardıcıl təkdir. 2 ədəd ardıcıl təkdirsə, onda onlar qarşılıqlı sadədir. Nə olacaq əbobları?
1 olacaq. S və D ədədləri ardıcıl cütdür. 2 ədəd ardıcıl cütdürsə, onların əkobları hasillərinin yarısıdır. Hamısını bayaq izah eləmişəm. Sonra, Y ədədi F-in böləni olarsa, Y F-in bölənidirsə, deməli, Y böləndir, F bölünəndir. Özü deyir də, Y F-in böləni, onda F bölünəndirsə, əkobumuz bölünəndir, bilirsiniz. SD böl 2F. Yəni, doğru cavabımız Y variantı. Məsələ bitdi. MN cəmi 56-dır, əkob MN 105-dir. Çox gözəl sualdır, əkobu anlamaq üçün, 4 də əbobu anlamaq üçün gözəl sualdır. Uşaqlar, ümumiyyətlə, 2 ədədin əkobunu tapanda demişdik ki, biz onların bütün ortaq vuruqlarını götürürük. Ortaq, sadə vuruq nə varsa hamısı da götürürük. Ortaq olmayanları da götürürük. Yəni, qısası hamısı götürülmüş olur. Üst-üstə düşənləri götürmürsən. Yəni, kəsməni götürmürsən sanki. 2 üstü 2 bunda var, 2 üstü 3 bunda varsa 2 üstü 3-ü götürdün. 2 üstü 2-ni də mi götürülməliyim? Yox, onsuz da 2 üstü 2, 2 üstü 3-ün içində var. Mən fikirləşirəm ki, M və N ədədləri 105-in vuruqlarından ibarət ola bilər. Çünki əkob tapanda hamısını götürürsən axı. Onda, məsələn, burada 105-də hansı vuruqlarımız var? Bəlkə biraz belə yazım. Buna baxaq. 105, nədir? 5 vur 10, 21-dir mi? Yəni 3 vur, 5 vur, 7. 105-i vuruqlara ayırdım. Beyindən 5-ə böldüm. 21 vur 5, 21 də 3 vur 7, 3 vur 5 vur 7. İndi uşaqlar, biz deyə bilərik ki, M və N ədədləri ancaq 3, 5, 7 vuruqlarından ibarət ola bilər. Başqa heç nə ola bilməz. Məsələn, M-in tərkibində 2 vuruğu ola bilməz. Əgər burada 2 vuruğu olsaydı, əkob 105 olmazdı. 2 vur 105, 210 olardı. Çünki niyə? Əkob bütün ortaq vuruqları götürür. Ortaq deyirəm hər dəfə. Əkob bütün vuruqları götürür. Yəni 2 vuruğu olsa M-də, onu da götürərdi. Götürmürsə, deməli yoxdur. Yəni, sən başa düşməlisən ki, 2 ədədin əkobu verilibsə, həmin alınmış ədədi vuruqlara ayırıb, M-in N-in tərkibində hansı vuruqlar ola bilər, ehtimal edə bilərsən. Yəni, 3, 5, 7 bunlar ola bilər. Müəllim, ola bilər ki, M-də 3 üstü 2 olsun, xeyr. 3 üstü 2 olsa, əkob onu götürərdi, qüvvəti böyük olan kimi götürərdi. Demək ki, 3-ün qüvvəti 1-dən böyük ola bilməz. 3-ün qüvvəti bir də 0 ola bilərdi, heç olmaya bilər. Yəni, məsələn, ola bilər ki, M olsun 3 vur 5, N olsun 7. Bunların əkobu nədir? 3 vur 5 vur 7. Çünki niyə? 3 vur 5, 15 və 7 qarşılığı sadə olduğu üçün hasilləri belədir. Yaxud deyə bilər ki, mənim, ola bilər ki, 3 vur 5 vur 7 bu olsun, 1 bu tərəfdə olsun. 1 və 105, çünki 3 vur 5 vur 7 105-dir. 1 və 105-in əkobu 105-dir. Başqa nə deyə bilərsiniz? Mənim 3 vur 7 bu olsun, 5 vur 7 bu olsun. Problem varmı burada? Problem yoxdur. Çünki niyə? 3 vur 7 və 5 vur 7 üçün əkob tapanda 7-ni götürdüm, bir də 3-ü 5-i götürdüm, düzəldi. Problem yoxdur. Bəs mənim belə ola bilərmi? Məsələn, 3 burada olsun, deyək ki, 7 burada olsun, 3 bir də buraya yazıram, 5-i götürmürəm. Ola bilməz. Çünki 3 və 21, bu 21 edir. Əkobları 21-dir, 5 vuruğu yoxdur axı. Deməli, 5 vuruğu hardasa olmalıdır, heç götürməyə bilməzsən. Buraya yaza bilərsən. İstəmirsənsə, məsələn, buraya yaz. Problem yox. Amma hardasa olmalıdır. Heç olmasa 5 vuruğu. Bəs əkobda 5 vuruğu nə gəzir? Əkobu hardan götürür? M-dən və N-dən götürür. Əkobda 5 varsa, M-də və N-də necə 5 olmaya bilər? Oradan götürürəm axı mən onu. Deməli, mütləq olmalıdır. İkisindən birində olmalıdır. Hər ikisində də ola bilər, amma heç birində olmaya bilməz. İndi uşaqlar, bizə cəmi 56 verib deyə, biz daha yaxın ədədlər götürürük. Yəni, 2 rəqəmli ədədlər fikirləşirik. Məsələn, 1 və 105 məntiqli deyil. Çünki əkobları 105-dir, amma cəmləri 106-dır, 56 deyil. Mən belə bir yol deyərəm sizə. Hər ikisində birinci 3 vuruğu olsun. 3 vur 5, 3 vur 7. Hər ikisində 5 vuruğu olsun. 5 vur 3, 5 vur 7. Hər ikisində 7 vuruğu olsun. 7 vur 3, 7 vur 5. İndi baxın. Bu elədi 15, bu elədi 21. Cəm nə qədərdir? 36. Olmadı. Burada 15, burada 35. Cəm nə qədərdir? 50. Olmadı. Burada 21, burada 35. Cəm nə qədərdir? 56. Bəli, biri 21 imiş, biri 35 imiş. Kiçiyi nə oldu? 21 oldu. A variantı. Məsələ bitdi. Ümid edirəm bunu başa düşdünüz uşaqlar. 4-cü sualımız. Cəmi 63 və ən böyük ortaq böləni 9 olan 2 natural ədədin ortaq olmayan sadə vuruqları hasilinin ən böyük qiymətini tapın. Burada uşaqlara məntiq nədir? 2 ədədimiz var. Əvvəlcə yazıram. Cəmləri 63-dür. Yadımızda qalsın. Və əbobları, əbob, AB neçə imiş? 9 imiş. İndi bu əkob kimi deyil. 9-u vuruqlarına ayırım. A və B-də ancaq 9-un vuruqları olsun. Belə bir şey yoxdur. Ola bilər ki, məsələn, bu olsun, tutaq ki, 72, bu olsun 9. Əbob nədir? 9-dur. 72-də amma sən bilmirsən hansı vuruqlar var.
Ona görə ola bilər ki, məsələn bunu 2-yə vurum, deyim ki 144. Yenə 144 və 9-un əbobu nədir? 9-dur. Deməli sən burada bilmirsən, sonsuz dənə ehtimal var. Amma sən nə bilirsən? 72 də 9 da 9-a bölünməlidir. Çünki əbob demək hər ikisinin həmin əboba bölünə bilməsi deməkdir. Bölünə bilməsə əbob 9 olmaz. Nədir əbob? Ən böyük ortaq bölən. Deməli 9 hər ikisini bölməlidir. Bölmürsə mümkün deyil. 144 və 9 da eyni cürdür. Hər ikisi deməli düz dedim də 9 hər ikisini bölür, bəli. İndi gəlin belə deyək onda. Qısası həm A ədədi, həm də B ədədi 9-un bir misli olmalıdır. Biri 5 misli, biri 10 misli ola bilər. 5 misli, 10 misli olmaz. Biri 5 misli, biri 7 misli ola bilər. Niyə müəllim biri 5 misli, biri 10 misli olmaz? Çünki 10 və 5 qarşılıqlı sadə deyil. Biri məsələn 5 misli olsa 45, biri 10 misli 90. Əbob nə oldu? 45 oldu. 9 olmadı artıq. Çünki niyə? Sən buna 5, buna 10 verdiyin zaman 5 və 10-un hər ikisinə 5 vuruğu var axı. Onda əbob artdı artıq. Çünki əbob ortaq idi. Deməli M və K nə olmalıdır? M və K qarşılıqlı sadə olmalıdır. Buradan bir dənə səhv bir şey dedim və bu çıxdı. Həqiqətən yaxşı oldu. Düz bunu deyəcəkdim onsuz da, amma səhvən deməyim daha yaxşı oldu. Yəni M və K qarşılıqlı sadə olmasa, məsələn deyək ki M6 olsun, K olsun 2. 9 dəfə 6 54, 9 dəfə 2 18. Əbob nə oldu? Elə 18 oldu. 9 olmadı artıq. Niyə? Çünki sən 2 vuruğunu da qatdın ora. Həm 6-da 2 vuruq var, həm də 2-də 2 vuruq var. 2 də gəldiyi üçün əbob artdı. Deməli biz nə etməliyik? Düşünməliyik ki, M və K qarşılıqlı sadə olsun. Məsələn bu 5 olsa, bu 7 olsa. Əbob nə olacaq? 35 ilə 6, üzr istəyirəm. 45 ilə 63. Yenə əbob tapsaz 9-dur. Çünki 5 və 7 ortaq deyil ki onsuz da. Məntiq budur. M və K qarşılıqlı sadə olmalıdır bu tipdə yazdığınız zaman. Möhtəşəm. Bu sizə çox lazım olacaq birazdan. Ondan sonra deyir ki bizə ortaq olmayan vuruqların hasilinin ən böyük qiymətini tapın. Bizə demişdi ki A üstəgəl B cəmi 63-dür. A-nın yerinə 9M, B-nin yerinə 9 qoyacağam. 63-dür, 9-a böl. M üstəgəl K bərabər 7. Hamısını 9-a böldüm. İndi ikisinin cəmi 7-dirsə nə ola bilər? 1, 6, 2, 5, 3 və 4. Müəllim 4 və 3 də olar, 5 və 2 də olar, olsa eyni şeydir. Sənin üçün nə fərq var ki? Hansı M-də, hansı K-da bilmirsən ki, elə belə yazmısan. Burada 1-i 6-ya vurdun 6. Burada 2-ni 5-ə vurdun 10. Burada isə 3-ü 4-ə vurdun 12. Deməli, ən böyük halda 12 olurmuş. Doğru cavabımız B variantı. Məntiq budur. Ümumiyyətlə, 2 ədədin cəmi sabitdirsə, həmin 2 dənə toplananın hasilinin ən böyük olması üçün bir-birinə yaxın götürülməlidir. 3 və 4 bir-birinə ən yaxın haldır. Ümid edirəm, bunu da başa düşdünüz. Gəldik bu sualımıza. Bu 2 ədəd qarşılıqlı sadədir və bu ifadə bizə verilib A və B natural ədədlərinin cəmini tapın. İndi gəlin uşaqlar, belə başlayaq məsələyə. Həmişə bu hərf suallarında düşünün ki, bu ifadəni bütövlükdə burada axtarırsınız. Kaş onun bir misli burada olardı, ortaq vuruq çıxarıb, ixtisar aparıb nəsə eləyərdi. Çünki qarşılıqlı sadə ifadələr üçün, ədədlər üçün biz hasil axtarırıq, cəm yox. Cəm mənə bir şey vermir, amma hasil bir şeylər verir. Məsələn, desək ki, A vur B bərabər 6-dır, A və B qarşılıqlı sadədir. Deyərsən ki, ya 1 və 6-dır, ya da 2 və 3-dür. Başqa şansı yoxdur. Amma A üstə gəl B məsələn bərabər 6, A və B qarşılıqlı sadə. Bu daha əziyyətlidir. Elə deyilmi? Əziyyətli olur da bu bizə artıq. Cəmdə çox ehtimal var, hasil daha rahatdır. Bunu artırsan, məsələn, A vur B bərabər 60, test taparsan, amma A üstə gəl B bərabər 60, indi gəl fikirləş, 1 və 59, 2 və 58 olmaz, 3 və 57 yenə olmaz, 4 və 56, belə-belə getməlisən. Amma hasili 60 olanda işin biraz rahatdır. Çünki niyə? 2 üstü 2 vur, 3 vur 5, artıq vuruqlar məlumdur. Məsələn, bu 2 üstü 2, bu 3 vur 5 olar. Bu 2 üstü 2 vur 3, bu biri 5 olar. Tutaq ki, hasili 60. Yəni, daha rahat tapırsan da, cəmdə axı gör nə qədər hal var. Ona görə mən hasil axtarım. Hasil üçün də ortaq vuruqları çıxarıb düzəltmək olar. İndi nə fikirləşəcəyik uşaqlar? Baxıram ki, 2A üstəgəl 3-ün burada misli yoxdur. Yəni, mən nə isə ortaq çıxarıb bunu tapa bilmərəm. Ona görə mislini özüm yaradıram. Necə yaradıram? Baxın, 22A uşaqlar nədir? 11 vur 2A-dır. Elə deyilmi? Onda 3-ün də 11 misli olsaydı əgər, nə gözəl olardı. 22A üstəgəl 33 olsa, hər ikisində 11 olar, 11-i ortaq çıxararam. Yəni, mənim istəyim budur ki, belə olsun. 22A üzərinə gəl, 33. Müəllim, haradan gəldi 33? 22A 2A-nın 11 mislidir. Mən bir də bura 3-ün də 11 mislini yazsam, 11-i ortaq çıxara bilərəm.
Deyə bilər ki, müəllim özünüzdən necə yazdınız ki, bunu orada 19 var idi axı. 19 idi, mən yenə bunu 19 eləyərəm sizin üçün. Necə eləyəcəm? 14 çıxacam buradan. Bərabər 21b-ni yazdım. 33 çıx 14 19 oldu mu? Oldu, problem yoxdur. İndi 14-ü atıram o tərəfə. 22a üzərinə gəl 33 bərabər 21b üzərinə gəl 14. Bu tərəfdən 11-i ortaq çıxar. 2a üzərinə gəl 3. Buradan da 7-ni ortaq çıxar. 3b üzərinə gəl 2. Biz deyən alındı mı? 2a üstə gəl 3b üstə gəl 2. Alındı. Və burada uşaqlar bir hal var. Bunu bəlkə əvvəllər görmürsünüz. Məsələn, belə bir şey yazdığımız zaman 3a bərabər 4b biz nə deyirdik? Bura 4-ün misilləridir. Bura isə 3-ün misilləridir. Hər zaman belə deyirik. K-yə 1 verəndə 4 və 3, 2 verəndə 6 və 8 belə-belə gedirdi. Həm də biz bunu belə yaza bilərik uşaqlar. A bölünsün B. A-nı nəyə vurmusan? 3-ə. 3-ü aşağı yaz, 4-ü yuxarıda. Çünki çarpaz vurursan axı. Deməli A 4-ün bir misli, B də 3-ün bir misli. Məsələn 8 bölü 6, 2-yə xəsarəparsan nə alarsan? 4 bölü 3 gəldi. Yaxud K-yə məsələn 5 ver. 20 bölü 15. Hər ikisini 5-ə bölsən nə alarsan? 4 bölü 3. Demək ki, biri bir ədədin 4 misli, o biri isə həmin ədədin 3 misli olmaqla sonsuz sayda belə ədəd yazmaq olar. Onda biz eyni məntiqlə nə yazacağıq burada? Deyəcəyik ki, müəllim, bu olar. Yəni 11 vur bura 7K, burada 11K olar. Düz deyirsiniz. Ondan sonra, hətta məsələn bura 77K da düşünmək olar da. 7 və 11 üçün əkob 77-dir. K da yazıram 77K. Sonra 7 vur 11K 77K-nı verər. Bir də 11 vur 7K 77K-nı verər deyə də gedə bilərsiniz. İndi buradan fikirləşirsiniz ki, müəllim, K birdən başqa nəsə olmamalıdır. Çünki bu iki ifadə, bunlar nədir uşaqlar? Qarşılıqlı sadədir. Əgər bunlar qarşılıqlı sadədirsə, onda necə oldu ki, bunların K kimi bir ortaq vuruğu oldu? Deməli, K ancaq 1 olmalıdır. Yəni, bura olmalıdır 7, burada olmalıdır 11. Başqa şansımız yoxdur. Yəni, 14 və 22 olmaz. Düzdür, K-ya 2 verəndə alınır, amma 14 və 22 qarşılıqlı sadə deyil, ortaq vuruqları 2-dir. Bitdi. İndi yazıram burada 2A üzərinə gəl 3 bərabər 7, 3B üzərinə gəl 2 bərabər 11. Elə buradan da cavabı alacağıq da. 3-ü atdım sağa bərabər 4, 2-ni atdım sağa 9, A buradan tapıldı 2, B tapıldı 3. A 2-dir, B 3-dür. Bunların da cəmini istəyirsə 5 deyəcək, məsələ bitəcək. Biraz çətin sualdır başlanğıcı, amma ümid edirəm uşaqlar bunu başa düşdünüz. Növbəti suallarımız. Deyir ki, bu iki ədədin əbobu 108-dir. Bu imtahana düşmüş bir sualdır. Biz demişdik ki, iki ədəd üçün əbob tapanda onları kanonik şəkildə yazmaq məcburiyyətindəyik. Yəni 4 kimi yox, 2 üstü 2 kimi yazmalıyıq. Üzərinə gəl 2. B isə bizdə 12-ni yazaram. 2 üstü 2 vur 3. Yəni 4 dəfə 3 deyilmi? Belə yazaram. Burada da n var. Sonra 2 üstü 2, bir də üstündə n varsa qüvvətin qüvvəti vurulurdu. Bir də 3 üstü m yazdım. İndi uşaqlar biz əbob tapsaq, əbob AB necə olacaq? 2-nin qüvvətlərinə bax, kiçiyi hansıdır? 2 üstü 2-dir. Müəllim, hardan bildiniz ki? Uşaqlar biz burada m-ə qiymətlər verəcəyik. M-ə məsələn 1 versək, hər ikisi 2 olacaq. 2 versək 4 və 2, 3 versək 6 və. Yəni bunlar ya bərabərdir, ya da 2 üstü 2m daha böyükdür. Mən niyə daha böyük olma ehtimalını götürüm ki? Mən elə ya bərabər, ya da kiçik olanı götürəcəm. Bu da məntiqlidir. İndi burada kimsə deyə bilər ki, müəllim, m 1-dən 2-də 1 olsa 2 üstü 1 olacaq. Elə deyilmi? 2m, m-ə 2-də 1 versən 2 vur 1 bölü 2, cavabımız 1 oldu. Onda daha kiçik oldu axı. Axı sən bura m-ə 2-də 1 versən nə alacaqsan? 12 üstü 2-də 1. Bunu da bilənlər bilir ki, kök altında 12 deməkdir. Bu artıq natural deyil. Biz isə naturallıqdan danışırıq. Ona görə bu oldu. Bu ikisindən də kiçik olan hansıdır? 3 üstü m-dir. Məsələ bitdi. 108. 2 üstü 2 4-dür. 4 vur 3 üstü m bərabər 108. 108-i 4-ə bölsən 3 üstü m-i taparsan 27. 27 də 3 üstü 3 olduğu üçün m bərabər 3 məsələ bitdi. Sonra da m-i yerinə yaz. 4 vurulsun 3 üstü 5 çünki səndən a-nı istəyir. Bu da 4 vurulsun 340 243. Yəni 972 alınır. Doğru cavabımız A variantı. Ümid edirəm bunu da başa düşdü uşaqlar. Növbəti sualımıza gəldik. Buraxılıqda düşmüş sualdır. Bu 8 də eyni cür. Bunları izah eləmişəm. En natural ədədi üçün bizə belə bir bərabərlik verilib. Burada uşaqlar biz verilən ifadələrə baxsaq, görəcəyik ki, bunların bir ortaq vuruqları var. Məsələn, 2 üstəni çıxaranda 4-ün üzərinə gəl 3 alınır. Eyni məntiqlə üzərinə gəl 10n. Burada da 2 üstəni çıxaranda 4n üzərinə gəl 5 alınır. Buna yəqin ki, razıyıq. İndi biz axı demişdik ki, əbob tapanda ortaq vuruğu mötərizə xaricinə çıxarmaq olar. Burada isə 2n, 4n üzərinə gəl 5.
bərabər 20. Hər ikisində 2n var deyə 2n ortaq çıxartdım, qaldı əbob. 4n üzərinə gəl 3, 4n üzərinə gəl 5, bərabər 20. Mənim iddiam budur ki, bunların əbobları 1-dir. Hardan bildiniz müəllim? Uşaqlar, 4n ədədi hər zaman cüt bir ədəddir. Yəni, bir ədəd 4n demək, n ədədinin nə deməkdir? 4 misli deməkdir. Hər hansı bir ədədi götürün, vurun 4-ə. Natural bir ədədir. Məsələn, 5-i vur 4-ə 20. Cütdürmü? Cütdür. 7-ni vur 4-ə 28. Cütdür. Çünki 4 özü 2 vur 2, daxı orada 2 vuruq var. Yəni, 4n ədədi hər zaman cüt bir ədəddir. İndi sən cüt ədədin üzərinə 1 gəlsən, nə alarsan? Tək alarsan. Məsələn, 12. 1 gəldi, nə oldu? 13 oldu. Məntiq var da. İndi bu ədədin üzərinə 2 gəlsən, nə alarsan? Yenə də tək. Çünki niyə? Məsələn, 13-dür, üzərinə 2 gəldin, 15, yenə də tək. 15 üstə 2, yenə də tək. 17, yəni 2 artırdığın zaman nə olacaq? Ardıcıl tək ədədlər davam edəcək. Məsələn, 4-ün üstə gəl 5, əsər və ilax. İndi bu iki deməli nə oldu? Ardıcıl tək ədəd oldu. Çünki 4n üstə gəl 3 tək ədəddir, 4n üstə gəl 5 tək ədəddir. Çünki cütlə təki cəmləyirsən və fərq 2 olduğu üçün bunlar ardıcıl tək ədədlərdir. Ardıcıl tək ədədlər nə idi? Qarşılıqlı sadə idi. Onların əbobu nə idi? Müəllim 1 idi. Gör, nə boyda həngamədən gəlib çıxdı ki, əbobları 1-dir. Bura 1-dirsə, onda 2n bərabər 20 alınır. Buradan da n bərabər 10 alınacaq. N-i də 10 tapandan sonra hesablayacaq. Amma yenə gəlin əvvəlcə nə edək? Burada n-i ortaq çıxaraq. N-i ortaq çıxartdım. Burada qaldı n üstə gəl 1. Burada qaldı təzən n-i ortaq çıxarsa, baxın n üstə gəl 3 deyilmi? N üstə gəl 3. Kimsə deyə bilər ki, müəllim, n üstə gəl 1-dən n üstə gəl 3 ardıcıl tək ədədlərdir. Deyə bilməzsən. Orada 1 və 3-ə baxıb özünü aldatma. N-ə 1 versən 2 və 4 olar. 2 versən N-ə 3 və 5 olar. 3 versən 4 və 6 olar. Ardıcıl tək də ola bilər, ardıcıl cüt də ola bilər. Fərq 2 olduğu zaman hardan bilirsən ki, hər ikisi təkdir. Məsələn, 14 və 16 fərq 2-də, amma ardıcıl cütdülər. Bunu demək olmaz. Amma həqiqətən də N-in yerinə 10 yazsan, onda deyə bilərsən. 10 vurulsun, əkob 11 ilə 13. Nədir 11 və 13-ün əkobu? Ardıcıl tək olduqları üçün hasilləridir. Bu da 1430 ələməli səhv eləmirəmsə D variantı. Ümid edirəm bunu da başa düşdük. Gözəl bir məsələdir. Bunu yığmaq olur. Hə. Niyə silinmədi? Keçdik indi uşaqlar növbəti sualımıza. Bu sualı mən izah eləmişəm. Harda? Din belə soruşur, natural ədədlər playlistinin ilk elə videosu naturaldır. Daha doğrusu din belə soruşur, playlistinin ilk videosu naturaldır. Oradan girib baxa bilərsiniz. İnşallah ki, baxmısınız. Baxmamısınızsa baxın indi. Birinci uşaqlar, biz onu başa düşməliyik ki, bizə verilən bir kəsri biz ixtisar aparmışıqsa əgər, onda alınmış kəsirdə buna bərabərdir. Məsələn, tutaq ki, 10-da 5-i ixtisar apardım 5-ə 1/2. Bərabərdirmi? Bərabər təbii ki. Digər tərəfdən tam ixtisar demək, tam ixtisar. N və M qarşılıqlı sadədir deməkdir. Çünki iki ədəd artıq ixtisar nə deməkdir? Ümumiyyətlə ixtisarın mənası. Sürət və məxrəci eyni bir ədədə bölmək deməkdir. Yəni sən o qədər bölmüsən ki, artıq ortaq vuruq qalmayıb, bölə bilmirsən. Yəni onlar qarşılıqlı sadə olublar deməkdir. N və M qarşılıqlı sadədir. Bunu bildik. Onda mən belə bir şey deyə bilərəm. Yəni nə deməkdir bu uşaq? Bunu deyim. 60-da 40, 2-yə böl. 20 böl 30. 2-yə böl. Nə bilim, nəyə bölə bilərsən? 2-yə bölə bilərsən. 10 böl. 10-a böl də. 2 böl 3. Daha bölə bilirsən məhrikisini, bölə bilmirsən. Çünki niyə? Artıq bunlar qarşılıqlı sadədir. İxtisar yetmir. Və məntiq budur. İndi buradan nə düşünürəm? Əgər iki ədəd qarşılıqlı sadədirsə, onların istənilən qüvvəti də qarşılıqlı sadədir. Məsələn, 2 və 3-ü düşün. Bunlar nədir qarşılıqlı sadə? 2 üstü 100 ilə 3 üstü 1200. Mənim iddiam budur ki, bunlar yenə qarşılıqlı sadədir. Hardan bilirəm? Sən 2 vuruğunu özü-özünə nə qədər vurursan vur, 100 dəfə də vur, milyon dəfə də vur, orada 3 vuruğu yaranmayacaq. Yəni 2-ni sonsuz dəfə vurdun, 2-lər yarandı, nə qədər? 3 varmı orada? Yoxdur. Bitdi. Onda necə 3 onlar üçün ortaq ola bilər? Yaxud 3 vuruğunu özü-özünə milyon dəfə vur. Burada 1200-ə yox, 1200 olsun. Vurdun. 2 vuruq yaranacaqmı? Yaranmayacaq. Demək ki, bunlar nə oldu yenə? Qarşılıqlı sadə. Eyni şəkildə məsələn bir ədəd cütdürsə, onun istənilən qüvvəti yenə cütdür. Məsələn 2 üstü 100 yenə cütdür. Amma 3 üstü 100
100 səni çaşdırmasın. 3'ü özü-özünə nə qədər vurursan vur, orada cüt ədəd alınmayacaq. Çünki 2 vuruğu yoxdur orada. Məntiq budur. Bunu biləndən sonra deyə bilərsiniz ki, müəllim, m və n əgər qarşılıqlı sadədirsə, onların istənilən qüvvəti, yəni burada bərabər olmaq məcburiyyətimiz yoxdur. Baxmayın, burada hər ikisi 5-dir. Olmaya da bilər. Sadəcə nə olsun? İstənilən bir qüvvət. Əgər bunlar qarşılıqlı sadədirsə, istənilən qüvvətlər də qarşılıqlı sadədir. Onda m üstü 5 vur n üstü 5, yəni əkobları nə oldu? Bunların hasili oldu, çünki qarşılıqlı sadədirlər. 7 üstü 10. Bu necə yaza bilərəm? Yazaram m vur n üstündə 5. 7 üstü 10 da belə yaza bilərəm. 7 üstü 2 üstündə 5, yəni 49 üstü 5. Baxın, qüvvətlər eyni olduğu üçün əsaslar da eyni olsun deyəcəm. M vur M bərabər 49. Onda M1 N49 ola bilər. M49 N1 ola bilər. Hər ikisi 7 ola bilər. Hasilin 49 olması üçün. Amma müəllim, siz demişdiniz ki, M və N qarşılıqlı sadə olmalıdır. Çünki tam ixtisar aparmışıq. Onda bunlar 7 və 7 ola bilər. Çünki 7 və 7 qarşılıqlı sadə deyil. Amma 1, 49, 49, 1 ola bilər. Yaxşı, hansına 1, hansına 49 deyək? Müəllim, məxrəc böyük görünür də, məxrəcə 49 deyərik. Böyük görünür həmişə kifayət deyil. Gəlin yoxlayaq. K natural bir ədəddir. Naturaldırsa əgər, deyə bilərsən ki, müəllim, onda biz nə edək? K-ya minimum 1 verə bilərik. 1 verək. 1 versə, burada alınacaq 3 böl 147. 2 verək, 4 böl 247. 3 verək K-ya, 5 böl 347. Sürət 1-1 artır. Məxrəc 100-100 artır. İlk kəsrimiz düzgündür. Sonrakılar nə olacaq? Hamısı düzgün olacaq. Çünki niyə? Məxrəc 100-100 artır. Məxrəc sürətlə böyüyür. Sürət 1-1 artır. Yavaş-yavaş böyüyür. Onda biz deyə bilərik ki, bu hər zaman düzgün kəsr olaraq qalacaq. Onda məcburən N1 oldu, M də 49 oldu. İkisini tapdıq. N1, M49. Yəni, böyük görünməsi kifayət deyildi, amma biz tapdıq ki, həqiqətən də bu belədir. İndi biz demişdik axı, bu iki kəsir bərabər olmalıdır. Çünki ixtisar apardığın zaman bu alınıb. Ona görə N-ə 1 verirəm, M-ə 49 verirəm, çarpaz vururam. Alıram 100K, üzərinə gəl 47, bərabər 98K, üzərinə gəl 98. Bunu bura atsaq. 98, üzr istəyirəm, nədən danışdım? 49K üzərinə gəl. 98. Bunu bura atdım. 51K bərabər 51 oldu, K da bərabər 1 oldu. K da 1-dirsə artıq, toplayanda nə olacaq? 51. B variantı olacaq. Çox maraqlı sualdır. Gəldik 9-cu suala. A və B natural ədədləri üçün nə deyiblər bizə? A böl B nisbəti 2 böl 5 deyir. Burada indi hər sualda belə verilmir. A böl B 2 böl 5 belə də yazıla bilər. 5A bərabər 2B də elə eyni şey deməkdir. 5A bərabər 2B. Bu o deməkdir ki, bu 2-nin hər hansı bir mislidir, bu da hər hansı 5-in mislidir. Yaxud sən bunu belə yaza bilərsən. Deyərsən ki, müəllim, A bölünsün B, çarpaz vurmuşuq. Məsələn, 5A-nı almışıqsa 5-i buraya yazaram. 2-ni də B-yə vurmursansa 2 də burada olar. Çarpaz vuranda 5A bərabər 2B alınır. Hər şey deməli düz gəlir. Belə yazmaq olar. Hətta bayaq məsələn belə bir yolda sizə dedim. Deyə bilər ki, mənim 2 və 5-ə əkob 10-dur. Ona bura mən 10K yazsam. 10K-nı 2-yə bölərəm, bura olar 5K. 10K-nı 5-ə bölsəm, bura olar 2K. Yenə də 2K, 5K. Yenə buradan 2K, 5K. Buna 2K, buna 5K. Hər yerdən deyə bilərsiniz. 3 dənə formasını yazmışam ki, suallarda bu dəyişə bilər. 2K və 5K olduğunu bildik. Yəni, buraya yazıram tutaq ki, 2K, buna yazıram 5K. Yəni, təzədən bura 2K, bura 5K. Nə eləyə bilərdik? Ortaq vuruq görürüksə, mötərizə xaricinə çıxara bilərdik. K-nı çıxartdım kənara. Əkob. Oldu bura 2 və 5. Burada K-nı çıxaranda oldu əbob. 2 və 5. Bərabər 36. Nədir 2 və 5-in əkobu? Hasilləri. Nədir əbobu? 1-dir. Çünki bunlar qarşılıqlı sadədir. 10K çıx K, 9K bərabər 36. K da buradan 4 tapılır. K 4 olsa yerinə yaz. Nə istəyirdi? A üstə gəl B. A bizdə 2K idi, B bizdə 5K idi. Toplayanda 7K. K da 4 olduğu üçün hasilimiz 28 A variantı olacaq. Gəldik son 5 dənə məsələyə. Bunlar məsələlərdir, bir-birindən maraqlı məsələlərdir. Ölçüləri 54 metr və 72 metr olan düzbucaqlı şəklində kiçik parkın ətrafına onun sərhədləri boyunca künc nöqtələri də daxil olmaqla bərabər məsafələrdə biz dirəklər bərkidirik. Yəni, bura məsələn 54-dür deyək ki, burada 72-dir. Biz uşaqlar başa düşməliyik ki, biz nə etmək istəyirik? Birinci,
dirəklərin alınmasına ən az pul xərcləmək istəyirik. Bu o deməkdir ki, bizə lazımdır ki, dirəkləri uzaq-uzaq bərkidək. Yəni bir-birindən uzaq məsafələrdə olsun. Amma eyni zamanda deyə bilərsiniz ki, müəllim, ədəd də gərək böyük olsun, amma hər ikisini bölsün. Çünki deyir ki, bərabər məsafələrdə. Məsələn, mən 54-ü 2 yerə bölərəm də 27, 27. 72-ni 27-də bölə bilərsəmi? Bölə bilməsəm. Artıq olmaz. Çünki buradan belə-belə olmaz da. Əgər belə getmisənsə, davam eləməlisən. 27, 27 deyə o da alınmayacaq. Boşda qalacaq burada. Onda mənim axtardığım ədəd birinci həm eni, həm də uzunluğu bölə bilməlidir. Yəni həm 72-ni eyni bölməlidir, həm də 54-ü. Amma məsafə də uzaq olmalıdır. Bir-birindən maksimum uzaqlıqda. Yəni 54-ü böyük bir ədəd bölsün. Həm də həmin ədəd 72-ni bölsün. Onda mən fikirləşirəm ki, mən həm 54-ü, həm də 72-ni bölən ən böyük ədədi axtarıram. Yəni bu iki ədəd üçün ən böyük ortaq böləni axtarıram. Deməli əbab axtarıram da. Məsələn, uşaqlar deyir ki, müəllim, biz nə bilək ki, əbabdır yoxsa əkobdur. Bəs oxuyuram, başa düşürəm. Hardan biləcəm ki, baxanda nə başa düşüm mən nə istəyir. Amma oxuduqca hər ikisini bölən ən böyük məsafə böyük olsun ki, pul az xərcləyim də. Yəni uzaq-uzaq bərkitməliyəm ki, pul az xərclənsin. Onda məsafə böyük, amma ikisini də bölsün, deməli ortaq. Onda bizim axtardığımız nə imiş? Əbob 54, 72. Bu da uşaqlar 18 olur əslində. Uzadaqmı bunu görəsən? 54-ü belə yaza bilərsiniz. 2 vur 3 üstü 3. 72 də 2 üstü 2, 3 üstü 2 üstü 3, 3 üstü 2. 2-ləri götürdüm bir dənə. 3-lərdən də 3 üstü 2-ni götürərəm. Oldu 18. 9 dəfə 2, 18. Məsələ bitdi. İndi biz başa düşməliyik ki, 54-ü 18 bölməliyəm. 3 dəfə 18 54 olduğu üçün 3 dənə yerə ayırdım. 1, 2, 3. Bu isə 4 dəfə 18-dir. Bunu da belə ayıraram. Düzəldi, baxın. Birini burada bərkitdim. Bir dirəyimiz burada. Bir dirəyimiz burada 2. Biri burada 3, 4. Künclər olmalıdır. 5, 6, 7, 8. Eyni məntiqlə 9, 10, 11, 12, 13, 14. Bunu saymışdıq artıq. 14 dirəyə bərkitdik. Hərəsi 50 manat olduğu üçün cavabımız 700 manat oldu A variantı. Müəllim, bəs bunun düsturu varmı? Yazaq, tapaq, getsin. Var əzizlərim. Belə bir düsturu var. Deyirsiniz ki, belə suallarda küc nöqtələr də daxildirsə əgər, perimetr bölünsün, əbob AB. Nədir bizim perimetrimiz? 2 vurulsun, 54 üzərinə gəl 72. Bura 54 dax. Əbob nə idi? 18 idi. Hesablayırsan, 2 vurulsun, 126 bölü 18, bunlar getdi, 7, 2 dəfə 7, 14. Yenə 14-ü vurursan 50-yə, doğru cavabımız 700. Məsələ budur. Kim istəyər düsturla yazar, kim istəyər bu cür hesablayıb cavabı alır. Gəldik bu suallarımıza. Bunlar da bir-birindən maraqlı suallardır, amma daha rahat gedəcəkdir. O sual biraz uzun gedir, amma davamlı rahatdır. Çox desən uzun danışdım, mən video uzun oldu. Oğlan və qız 840 metr uzunluqda olan məsafəni addımla ölçdülər. Oğlanın addımı 70 cm, qızınki isə 60 cm olarsa, hərəkətə başladıqdan sonra onların ayaq izi neçə dəfə üst-üstə düşər? İndi əzizlərim, belə bir məsafəmiz var, deyək ki, 840 metr. Oğlan addım atır 70 cm. Bir də addım atır 70 cm. Bir dəfə də atır 70. 70 gedir. Belə. Sən bura deyək ki 70-dir, bura 140-dır, bura 210-dur, bura 280-dir. 5 dəfə 70, bura 350, alt dəfə 70, 420, nə bilim, 490 və s. deyə gedir. Qız isə daha kiçik addım atır. 60. Birinci addımı atır, məsələn, bura gəlir. 60. Sonra addımı atır, bura 60. Bu artıq 60, 120, 180. Bir dəfə də 60 atdı, 240. Bir dəfə də addım atdı, 60 gəl üzərinə, 300. Bir dəfə də addım atdı, 360. Bir dəfə də addım atdı, 420. Sən demə, 7 addım bu atsa, 6 addım oğlan atsa, bunların ayaq izləri üst-üstə düşdü. Deyə bilərsiniz ki, müəllim, biz indi oturub 1 saat bunu mu tapacağıq? Bəlkə biraz da mürəkkəb oldu. Məsələn, 70 və 150 verdi. İndi mən 150, 300 sərrə qədər onu mu yazacağam? Xeyr əzizim, sən məntiqi başa düş. Sən nə axtarırdın burada? Bir ədəd axtarırdın ki, bunlar addım atdıqca ayaq izləri üst-üstə düşsün. İndi məsələ odur ki, bunlar görüşə bilməz. Çünki oğlan sürətlə gedir 70-70. Yəni hər addım atanda oğlanla qız arasında 10 sm məsafə artır. İkinci addımda məsafə 20 olacaq da. Çünki bu 140 olacaq. Bu isə 120 olacaq. Məsafə 20. Belə-belə artır.
Amma mənim axtardığım elə bir məsafədir ki, həm oğlanın addımının misli olsun, məsələn 10 dəfə oğlan addım atsın, həm də qızın addımının misli olsun. Amma eyni zamanda həm 70-i bölsün, həm 60-ı bölsün və ən qısa məsafəni axtarım. Onda mən əslində həm 70-in, həm də 60-ın bölünəni olan ən kiçik ədədi axtarıram. Niyə ən kiçik? Çünki ilk görüşü tapmalıyam ki, ondan sonra misillərini tapa bilərəm. Sən demə, mən əslində əkob tapmalıymışam. Hər ikisinin ortaq bölünəni olsun da, addımın misli demək ortaq bölünən deməkdir. Bu da 420 uşaqlar. 6-nı çıxaranda orada 10, üzr istəyirəm, 10-u çıxaranda olur 6 və 7. Əkob 6 və 7 də hasillərdir. Oradan görürüz 42. 420. Məsələ bitdimi? Bitmədi. İndi sən başa düşürsən ki, ümumi məsafə 840-dır. İndi mən burada qısa yazmışam, bu hələ çox uzun çəkəcək. Gedir 840 metr. 840 metrdə özü 840 vur 100 cm deməkdir. 1 metr 100 cm-dir axı. Bizdə isə bura 420 cm idi. İndi mən 840 metri bölürəm 420 cm-ə. Bir dənə dəyişiklik oldu ki, hər ikisini eyni vahidlə ifadə eləməlisən. Sonra ixtisar gəlsə burada 2, cavabımız oldu 200. Deməli bunlar 200 dəfə ayaq izləri üst-üstə düşəcək. Məsələ bitir. Yəni bir dəfə 420 cm-də, bir dəfə 840 cm-də belə-belə gedir. 420-nin misillər. Ümid edirəm bunu başa düşdük. Növbəti bir sualımız. Deyir ki, səbətdə 14 alma, 28 ədəd armud, 49 ədəd heyva var. Hər qutuya bu meyvələrin yalnız birindən və hər birində bərabər sayda olmaqla yığmaq üçün ən azı neçə qutu lazımdır? Gözəl sualdır. Bizdə deməli uşaqlar, nə qədərsə meyvə var. Mən bu meyvəni ümumi cəmləyib hansısa bir ədədə bölə bilmərəm. Çünki mən bunları qarışdıra bilmirəm. Almalar ayrı olmalıdır, armudlar ayrı, heyvalar ayrı. Deyə bilərsiniz ki, müəllim, belə eləyək də, məsələn 2-2 yazaq, almaları 2-2 qoyaq, armudları 2-2 qoyaq, onda heyvaları qoya bilməzsən, çünki heyva 49 ədəddir. Müəllim, onda yaxşı belə düşünək. Neçə eləyək ki, hamısı da bölünsün də? Bizim onda axtardığımız nədir? Elə bir ədəd axtarırıq ki, həm 14 ona bölünsün, həm 28 ona bölünsün, həm də 49 ona bölünsün. Razıyıqmı bundan? Məqsədimiz budur. Amma digər tərəfdən də axtardığımız bu ədəd böyük olmalıdır. Çünki biz istəyirik ki, hər birində bərabər sayda olmaqla ən azı neçə qutu lazımdır. Məsələn, 1-1 qoya bilərsən. 14 dənə qutunun hərəsində bir dənə alma qoy. 28 dənə qutunun hərəsində bir dənə armud qoy. 49 dənə qutu hərəsində bir dənə heyva qoy. Hərəsində ayrı-ayrı meyvələr oldu mu? Oldu. Hərəsində eyni sayda meyvə oldu mu? Oldu. Amma qutu nə qədər oldu? Çox oldu. Deməli, hər şey yaxşı gəldi. Bir dənə problem oldu ki, qutu sayı həddən artıq çoxdur. Onda biz əslində üçünü də bölən ədədi axtarırdıq. Amma 1 olmaz. 1 bölür də üçündə. Amma sən ən böyüyünü axtarırsan. Onda sən əbob axtarırsan da. Üçünü də bölən ən böyük ədəd axtarılır. Elə yeri gəlmişkən burada 3 ədəd üçün də əbob tapmağı sizə göstərəcəyik. Məntiq eynidir. Vuruqları ayırırsan. 14 2 vur 7-dir. 28 4 vur 7-dir. Yəni 2 üstü 2 vur 7-dir. 49 da 7 üstü 2-dir. Üçündə də olanı axtarırsan. İkisində yox, üçündə də olmalıdır. Hansı vuruq var? Üçündə də 7 var. Deməli, 7 qutulara qoymalıyam. Həqiqətən də alma üçün bizə 2 dənə qutu lazımdır. 2 dəfə 7. Yəni 14-ü 7-yə bölürsən, 2 dənə qutu lazımdır. Armud üçün 28 deyilmi? 7 4 dənə qutu lazımdır. Heyva üçün də nə qədər lazımmış olur? 7 dənə. Topla bunları. 13 oldu mu? 13 dənə bizə qutu lazımmış. Məsələ bitdi. Hər meyvə ayrı-ayrı qablarda və eyni sayda olmaqda. Gəldik növbəti bir sualımıza. Deyir ki, 12-yə, 15-ə və 20-yə böldükdə qalıqda 3 alınan ən kiçik çox rəqəmli natural ədədin rəqəmlərinin cəmini tapın. Gözəl sualdır. Deməli uşaqlar, biz bir ədəd axtarırıq ki, 12-yə də, 15-ə də, 20-yə də bölündüyü zaman qalığı bizə 3 versin. Onda biz əvvəlcə 12-yə də, 15-ə də, 20-yə də bölünən ədədi tapaq əvvəlcə. Ən kiçiyini soruşuyoruz da. Onda yazıram bura əkob. Çünki üçünün də 3'ü 3'ündə daha doğrusu bölünən axtarıram. 12 2 üstü 2 vur 3'dür. Məsələn, bayaq əbob tapmağı öyrəndik. 3 ədəd üçün də əkob tapmağı öyrənirik. 3 vur 5. Bu da 2 üstü 2 vur 5. Yenə də məntiq eynidir. Əkob tapanda bütün vuruqlar götürülür. Yəni qüvvəti böyük olanlar götürülür. Məsələn, 2-lərdən qüvvəti ən böyük olan 2 üstü 2'dir. 3-lərdən elə 3 var. 5-lərdən də 5 var. Bu da oldu nə qədər? 60. Əkobumuz 60 oldu. Deməli 60 ədədi bu üçünün 3-ünə də bölünür. Amma deyir ki, qalıq 3 qalsın. Onda 60-ın üzərinə 3 gəlsən, 63. Məsələ bitdi də.
63-ün də rəqəmlər cəmiyyədə uşaqlar 6 üstə gəlir. Cavabımız 9 A variantı. Başa düşürükmü bunu? Əkov axtardım, tapdım. İndi üzərində 3 gəldim ki, qalığı mənə 3 versin, məsələ bitdi. Sonra indi 14-də daha fərqli bir sualdır uşaqlar. 14 bizə deyir ki, 12-yə, 15-ə və 20-yə bölündükdə uyğun olaraq qalığı 9, 12 və 17 verən ən kiçik natural ədədi tap. Deməli 12-yə böləndə qalıq 9 olsun. 15-ə böləndə qalıq 12 olsun. 20-yə böləndə qalıq 17 olsun. İndi mən də fikirləşirəm ki, bunun üçün biz həmişə bölən çıx qalıq bərabər 3 olduğunu görürük. 12 ilə 9 arasında fərq 3-dür. 15 ilə 12 arasında fərq 3-dür. 20 və 17 arasında fərq 3-dür. Bu 3-ü istifadə edəcəyik uşaqlar. Bu 3 bizə lazımdır. Nə deməkdir bu? Birinci yenə əkov tapırsınız. Amma bu dəfə 3-ü çıxırsınız. Niyə çıxdığımızı izah edəcəm. 2 dənə yolla izah edəcəm. Əkov 12, yəni bölənlər üçün əvvəl əkov tapırsınız. Bayaq tapmışdıq 60. Sonra 60-dan çıxırsınız 3-ü. Olur 57. 57-ni 12-yə bölsən qalıq 9 qalar. 15-ə bölsən 12 qalar. 20-yə bölsən 17 qalar. Niyə? Baxın uşaqlar, biz 60-ı 20 bölsə nə qədər 20 olur? 3 dənə 20 olur. Bax, gördüyümüz bu ədəd, yəni 3-ünün cəmi 60-a tam bölünər. İndi bu qalsın. Üstə gəlmə yazın. Bax, üstə gəl. Bu eləyir 60. Bu qalsın. Bu da qalsın. Bundan nəyi çıxırsan? 3-ü çıxırsan. Qaldı 17. Cəm nə oldu? 57. Artıq 57-nin içində 2 dənə 20 var. Amma son 20 pozuldu. Oldu 17. Qalıq nə qalacaq? 17 qalacaq. Məntiqi başa düşürükmü? 20-lər qaldı. Son 20-dən 3-ü çıxdım. Qalıq mənə 17 verdi. Eyni məntiqlə 15 yaza bilərəm. 15 üstə gəl 15 üstə gəl 15 üstə gəl 15. Bu ədəd 15-ə bölünürmü? Cəmləsəm, təbii ki 4 dəfə 15. İndi bundan 3 çıx. 15 oldu 12. Nə pis oldu? Artıq qalıq 12 qalacaq. Çünki 3 dənə 15 var, amma son 15 artıq yoxdur deyə. Yəni bu cəm neçə oldu? 57. 57-ni 45-ə bölsən 3 dəfə qalıq 12. Çünki onun bir dənə 3-ü çatmır. Məntiqi başa düşdünmü? Növbəti bir yolda deyək. Yəni cavabı tapdıq artıq 57. Növbəti yolumuz belə olsun. 12-yə böləndə qalığı 9 verən ədəd 12k üstəgəl 9-dur. 15-ə böləndə qalığı 12 verən ədəd 15k üzərinə gəl 12-dir. 20-yə böləndə isə qalığı bizə nə verməlidir? 17. Mən bura başqa hərflər desəm yaxşı olur, hə? K-ya çünki 1 verəndə düz alınmır. Bu M olsun, bu da N olsun. Üzərinə gəlinə bu da 17. Yəni 12-yə bölürəm, qalıq 9 qalır. 15-ə bölürəm, qalıq 12 qalır. İndi mən elə bir ədəd axtarıram ki, 3-ünə də bölünsün. Daha doğrusu, belə eləyək. Bir A ədədi götürürəm. Bu bunlara bərabər olsun. Yəni mənim axtardığım ədəd nə olmalıdır? Bir yeganə bir ədəd var da. 3-ü də bərabər olmalıdır. Nə tapdıq məsələn 57, 57, 57 nə axtarırsan? Eyni bir ədəd alınsın. Həmin bir dənə ədədi var, A ədədi. 12-yə böləndə 9 verir, 15-ə böləndə 12 verir, 20-yə böləndə 17 verir. İndi uşaqlar, 12k üstəgəl 9-un 12-yə bölünməsi üçün bizə nə lazımdır? Bir dənə 3 lazımdır da. Məsələn, 3 gəlsən nə olar? 12k üstəgəl 12. Bu 12-yə bölünürmü? Əlbəttə müəllim. 12-ni çıxaran kimi k üstəgəl 1 görünür ki, 12-nin mislidir, bölünər. Demək ki, bizə 3 lazımdır. Onda mən bərabərliyin hər birinə, hər tərəfinə 3 əlavə edirəm. Olur A üstəgəl 3 bərabər 12k üzərinə gəl 12. 15m üzərinə gəl 15. 20n üzərinə gəl 20. Ondan sonra A üstəgəl 3 bərabərdir. 12-ni ortaq çıxartdın. K üstəgəl 1. 15-i ortaq çıxartdın. M üstəgəl 1. 20-ni ortaq çıxartdın. N üstəgəl 1. İndi A üstəgəl 3 ədədi 12-yə, 15-ə və 20-yə tam bölünməlidirmi? Bölünməlidir. Onda minimum nə ola bilər? 60 ola bilər minimum. Hamısı da bölünən. Onda A üstəgəl 3 bərabər 60-dırsa, A bərabər 57 olacaq. Bu da bunun fərqli bir isbatı. Gəldik son sualımıza. Rəfdəki kitabları 4-4, 5-5 və ya 8-8 dəstələyib bağlasaq, hər dəfə bir ədəd kitab artıq qalır. Onda bizim kitablarımızın sayı 4-ün, 5-in, 8-in bir mislidir, amma üzərinə 1 gəlməlisən. Əvvəlcə əkob tapıram. Yəni kitab sayı nə olmalıdır? 4, 5, 8-in əkobu tapılsa neçə olar? 40 mı olur? Bəli. 40 ola bilər.
Amma 40-ın misilləri də ola bilər. Məsələn, 41 kitabımız olsa nə olacaq? 4-ə, 5-ə, 8-ə bölsən qalığı 1 verər. Deməli 40k üstə gəl 1 yazsam ümumi düsturu almış oluram. Yəni mənə 40-ın belə deyək, 3-ünün də bölünəni lazım deyil. 3-ünün bölünəni üstə gəl 1 lazımdır. Çünki hər dəfə qalıq 1 qalmalıdır. Sonra k-ya 2 versən nə olar? 81. K-ya 3 versən nə olar? 121 və s. Hamısı 4-ə, 5-ə, 8-ə bölsən qalığı 1 verən ədədlərdir. Amma deyir ki, 9-9 dəstələyib bağlasaq artıq kitab qalmaz. 41 olmaz, 81 olar. Həqiqətən 81-i 9-a bölsən tam bölünür, amma 4-ə, 5-ə, 8-ə bölünəndə qalığı 1 verir. Deməli, hər şey doğru alınır. Belə uşaqlar, sualları bitirdik. Mövzunu tamamilə məncə burada qavrayacaqsınız. Çünki artıq hər şey danışdıq. Yəni qəbul səviyyəsində bütün çətin şeyləri danışdıq. Ümid edirəm faydalı oldu. Sağ olun, videonu bəyənməyi unutmayın. Özünüzə yaxşı baxın. Görüşənədək.